Pislik var ki, yaxşılıqdan yaxşıdır. Bədbəxtçilik var səadətdən yuxarı. Sevginin də hədəfin seçməli, nifrət də var ki, məhəbbətdən yuxarı. Zorakılıq baş aparırsa ölkədə, mənəm deyib at çapırsa ölkədə, buna qarşı qulaq karsa ölkədə, əsarət də hürriyyətdən yuxarı. Söz oxunun olur öz hədəfi, ünvanı. Öz məqamında susturmasan nadanı, quduz kimi o dalıya dörd yanı. Kobudluq var nəzakətdən yuxarı. Ömür yolu bir cıdır imiş, yarışmış. Yarışanlar son mənzildə barışmış. Şərlə xeyir biri birinə qarışmış. Xəyanət də var dəyanətdən yuxarı. Bəzən geri çəkilsə də şər ölməz. Əsl gerçi sınar amma əyilməz. Hər həqiqət də hər məqamda deyilməz. Yalan da var həqiqətdən yuxarı. Rəhm etsən əgər zalım düşmənə, zülm etdin həm özünə, həm mənə. Bu mərhəmət xəyanətdir vətənə. Zülm də var mərhəmətdən yuxarı. Allah rəhmət eləsin. Rəhmətlik Bəxtiyar Vəhabzadənin şeir miraslarından biri.